sürüşmə rasında indi vəziyyət yaxşı deyil. Daha da aktivləşib sürüşmə torpaq qatı yolu bağlayıb. İllərdir sürüşmə zonasında tikilən yaşayış evləri bu gün uçma təhlükəsi ilə üz-üzədir. Oktyabr ayının əvvəllərindən bu ərazidə sürüşmə aktivləşdiyindən, hətta 2 gün öncə tikilən istinat divarı da uçub Dünən səhər saatlarında sürücülük zonasındakı yaşayış evlərinə bütün kommunal xidmətlərin verilişi dayandırılaraq 11 ailə öz qohumlarının evinə köçürülüb. Səhər saatlarında isə ərazidəki sürücülük aktivliyi daha da artmağa başlayıb. Sürücülük zonasında olan bir ev tamamilə sökülüb, daha bir restoran isə üst mərtəcəsi ilə üzlədir. Dünənən bu ərazidə başlanılan sürücülük bu gün səhər saatlarında daha da aktivləşib. Hazırda bu ərazidə olan yaşayış evlərini əhatə edən torpaq qatı axaraq düz yola qədər gəlib, təhlükə hələ də davam etməkdədir. Əraziyə dərhal baş nazirin müavini Hazbalı Abutalıb Vafeqizə Hacı Mətnin, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin nümayəndələri gəliblər. Baş nazirin müavini Hazbal Aptalov bildirdi ki, hələlik ərazidə ekoloji araşdırmalar aparılır. Müvafiq qurumlar rəy versə ki, burada yaşayış mümkün deyil, mənzillərin hamısı söküləcək. Aşağıda da yolun aşağısı da, vəziyyət aşağısında da vəziyyət ağırdır. Restoran, çayxana, ev, ev söküldü. Restoran sülüşməyə başlayıb və onun fəaliyyətləri dayandırılıb. Demək olar ki, vəziyyət gerçəmdir. Bilirlər ki, tikinti olmaz, tikinti davam edir. İndi bu saat şəhər icra hakimətinə və rayon icra hakimətinə göstəriş verdim ki, getsinlər, onların hamısını söksünlər. Çünki heç bir sənəd yoxdur. Bu faktdur. Nəinki sənəd yoxdur. Əsas ən böyük bəla ondadır ki, Bu binaların heç birinin kanalizasiyası yoxdur. Sürüşmə zonasından köçürülən ailələrə dövlət tərəfindən kompensasiya ödəniləcəkmi sualına isə Azbəl Abutalov xeyr cavabı verdi. Yox, kompensasiya haqqında söhbət gedə bilməz. Ona görə ki, bu evlər bilinirdi ki, qiçilə bilməz sürüşmə zonasıdır. Ekologiya və Təbiət Sərvətlər Nazirinin müavini Novruz Quliyev bildirdi ki, ərazidə sürüşmə aktivliyi bu ayın ilk günlərindən müşahidə edildiyi üçün Nazirlik tərəfindən müvafiq orqanlar məlumatlandırılıb, sürüşmə zonasının kütləsinin öyrənilməsi və törədəcəyi təhlükəni özündə əks etdirən xəritə hazırlanaraq Nazirlər Kabinetinə təqdim edilib. İndi hal-hazırda proses davam eləyir. İndi artıq ıı, indi burada heç bir iş indiki zamanda heç bir iş e, yani sürüşmə zonasında görmək mümkün deyil. Bu stabilləşməlidir və sonra artıq tədbirlər e, görüləcəkdir. Ki həmin ərazi sürüşməyə meylli ərazidir. Bu ərazinin konturları bizim tərəfimizdən tərtib olunmuş e, Abşurun yarımadasında sürüşmə meylli ərazilərin atlası var. Orada bu konturlar var bizdə. Qeyd eləmişik və Nazirlər Kabinetinin təsdiq olunub. Onu da bildirək ki, ilkin araşdırma zamanı sürüşmənin aktivləşməsinə həmin sonda da yaşayış evlərinin tikilməsi və ərazidə kanalizasiya sistemi olmadığından qurun sularının ərazi axıdılması səbəb olduğu ehtimal olunur. Rəşad Vəkilov oğlu Samir Göylərli Space